insan inşafa gittiği təqdim edir. Bir sual, bir cavab. Hər bir insanın öz zövqünə uyğun bir dalğa var və mənim öz zövqümə uyğun olan dalğalardan biri də 100 FM-dir, yəni Hasan Radio-dur və bu günləri biz gedirik Hasan Radio-ya, orada qonaq olacaq və bizim qonağımız isə motivatorun qonağı, hansı ki çox insanları həqiqətən öz uğur yolu ilə danışıb motivasiya verəcək, Emin Müsəvid. Çoxdan gözləyirsiniz. Bu gün biz gəlmişik Hasan Radio-ya. Hasan Radio-nun rəhbərini, direktorunu çəkib, Emin Müsəvini və 100% biləm, çox maraqlı bir veriliş olacaq. Hamı izləsin, verilişin başdan axıra kimi və mütləq bizim Motivator AS və Motivator Azərbaycan YouTube kanalına abunə olsun. Gedək, başlayaq. Salamlayıram. Necəsiniz? Xoş gününüz olsun. Xoş gəlmişsiniz Hasan Radio-ya. Çox sağ olun. Təşəkkür edirəm. Girişdə mən həmişə fikir verirəm dizaynın özünə. Həqiqətən çox gözəl hər tərəfdən qurulub. Burada da efirlər burada keçirilir. Yəni mən bəli, mən otaqları göstərəcəm sizə. Əslində bu divarlar, təmir falan bunlar da vacibdir. Amma ən əsas faktor insan faktorudur. Bütün progressiv dünyada belə hesab olunur ki, işi insanlar görür. Ona görə sən bir otaqlı ofisdə də yaxşı bir radio televiziya yarada bilərsən. 5 mərtəbəli hansısa böyük bir ofisdə sən elə bir iş qura bilərsən ki, o heç kimə maraqlı olmayacaq. O yəni ki, Emin Müsəvinin bizə ən vacib olan sözlərindən biri də məqaməsi, mən o verilişdə qeyd edirəm, maraqlı, mənə maraqlı hansı ki cümlələr olursa, qeyd edirəm ki, həqiqətən tamaşaçılar nə lazım? İnsan faktoru ilə bağlı. Hətta bu sözü bir dəfə Avropa İttifaqının Azərbaycandakı misiya rəhbəri, səfir Jan Kauskas dedi ki, dedi, bura çox gözəldir. Amma sizin ən böyük, mən dəyər verdiyim bir məqam ondan ibarətdir ki, komandanız yaxşıdır, çünki insan faktoru daha vacibdir. Mən sizi tanış edeyim də, əsas otaqları göstərim sizə. Bu efir otağıdır. Efir otağı, bu bizim Emindir. Hazırda o iş başındadır. İndi xəbərlər olacaq. Başa düşdüyümə görə. Gəlin, buradan çəkin. Adətən, buradan hər şey idarə olunur və adətən xəbərlər qısa buraxılışdan buradan, bax, bu otaqdan efirə gedir. O, böyük studiyamızdır və canlı yayımda olan verilişlər, səhər verilişi, axşam efiri, sonra qəbuldasan verilişini mən aparam, hamısı buradan çıxır. Buradan, buradan. İndi mənim otağıma. İş otağınız. Mənim iş otağım. Buyurun. Buyurun. Təşəkkür. Bu mənim iş otağımdır. Bu 100% biləm ki, bu hamısı deyil də, yəni... Hamısı deyil, təbii. Bu son illər ərzində hədiyə olunan kitablar, suvenirlər... İndi bunu obşi sorunlar... Bu, Braziliyadan alıb göndəriblər mənə o vaxtı. Rio. Olimpiyada, Rio, bəli. Rio, Rio-nun özündə. Braziliya olmuşsunuz Rio-da? Braziliyada yox, Argentinada olmuşsunuz. Argentinada olmuşsunuz, mən Rio-da olmuşam, siz Argentinada olmuşsunuz. Bura həqiqətən çox gözəl ölkələrdir. Həm oxşar ölkələrdir, həm də həqiqətən... Həm də fərqlidir, yəqin ki. Fərqli bir şeydir, həqiqətən. O Braziliya 2014-də o vaxt bindi çempionatı. Sonra bu yaxınlarda... Ha, budur. Bu günlərdə axı, indi çəkiliş ərəfəsində futbol olacaq. Bunu Fransadan almışam. Portuqaliya ilə Fransa oynayanda, Avropa çempionat final oyunda mən də getmişdim. Dostumuz var, Şakir Eminbəyli, onunla bir yerdə. Bir yerdə deyəndə təsadüfən oldu, samolyotda gördüm ki, o da Fransa ölçü. Futbol həvəskarısınız. Yox, belə super həvəskarı deyiləm. Prost, onu düşəndə... Yox, yox, mən xoş deyirəm böyük oyunları, misal üçün. Avropa çempionatları, dünya çempionatları, nə bilim, indi Avroliga və s. Böyük studiyanı da göstərim sizə. Bu əsas studiyamızdır. Orada dedim ki, burada canlı verilişlər gedir. Yəni canlı veriliş olanda belə olur da. Yəni səhər efiri. Belə otururlar. Bəli, tamamilə doğrudur. Səhər efiri, axşam efiri. Sizin yerinizdə adətən həftə bir dəfə qurum rəhbərləri, nazirlər, xidmət rəhbərləri əyləşir. Bəlkə düşərli oldu gerisin üçün.
Mən bir buradan da idarə olunur. Bəyəli danışanda qeyd edirdim ki, Emin bəy özü o qədər insandan, yəni ki, müsahibə alıb ki, mən özüm baxmışam o sizin verilişlərə. Bu gün bizə qismət oldu ki, biz sizdən gəldik. Mənim üçün də belə biraz qeyri-adi idi. Adətən mən sual verməyə xoşlayıram. Aslan Radionun özü çox böyük bir məsuliyyətdir. İndi YouTube kanalı üçün olsun fərq etməz. YouTube bunu kanalı Dünya Televiziyasıdır. Ona görə mən hesab edirəm ki, bu çox yaxşıdır. Bu günləri sosial media ilə bağlı fikirlərinizi də səsləndirəcəksiniz nəsə. Nə soruşsanız deyəcək. Çox insanlar gizlədir nəyisə, ya da deyir kəskinlə. Mən hesab edirəm ki, biz insanların hamısı belə qurulubdur. Biz efirdə, yad bir yerdə, nə bilim, İstəyirik daha yaxşı görünək, olduğumuzdan yaxşı. Ona görə bu normal bir şeydir. Heç kim istəməz ki, olduğundan pis görünsün. Amma mənə gəlir ki, səmimiyyət ən vacib xüsusiyyətdir insanlarda. Yeri gəlmişkən, bu çox vacib bir avadanlıqdır. Sir olaraq deyim ki, bunu qoymaq olar. Misal üçün, 30 saniyə və yaxud da 1 dəqiqə efir gecikəcək. Əgər qonaq və yaxud da aparıcı səhvən nəyisə düz demədi, nəsə xoşa gəlməz bir ifadə efirə getdisə, artıq gedibdir də, düzdür. Bu düyməyə basırıq və o hissə kəsilir. Olmur efirdə. Bilirsiniz bu barədə? Belə bir havada. Əslində, peşəkar teleradio kanallar əksəriyyəti gecikmə ilə işləyirlər. Yəni, 1 dəqiqə, 3 dəqiqə, 5 dəqiqə. Burada bizdə, görürsünüz, Gənclər və İdman redaksiyası necə yazılıb ilk gündən belə öz funksiyasını yerinə yetirir. Asan Radioda könüllülük məktəbi də var, yəni burada Master 2 proqramı çərçivəsində bizdə gənclər təcrübə keçirlər. Elə ilk gündən haradasa 5-6 nəfər bizə qoşuldu, daim işləyirlər. Onlar üçün ilk iş yeri oldu Asan Radio. Burada həm gənclər çalışır, həm də bizim təcrübəli aparıcılarımız. Bu bizim Ruslandır. Bu Elşəndir. Elşən bizdə o zaman təcrübə keçdi, sonra qoşuldu bizə. Və baxmayaraq ki, çox gəncdir. Amma bəzən elə respondentləri radio cəlb edir ki, biz özümüzdən girəndə bəlkə də heç bizə razılıq vermirlər. Amma Elşən əl çəkmir onlardan. Ona görə öz metodları var. Yəqin ki, hipnoz metodundan istifadə edə bilir. Ruslandakı axşam efirimizin aparıcısıdır. Çox yaxşı səs tembri var. Həm də yaxşı prodüserdir. Orada arxada kimsə görünür, zarafat edib Ruslandan. Belə. Birazdan indi verilişi başlayacaq, hazırlaşır. Emin necə olub ki, bu başdan gəlib bu yerə gəlib çıxıb? Yəni, o məktəb vaxtını 46-da oxuyanı kim deyərdi ki, məsələn, Emin bugünkü gün Hasan Radionun rəhbəri olacaq, Rüfətdə məsələn, hansı bir şirkətdə işləyəcək, hansı şirkətin rəhbəri olacaq və vaxtı gələndə gəlib işlə bağlı Emindən müsahibə alacaq. Bu hamısı işin və necə deyim, əziyyətin nəticəsidir. Sualım ondan ibarətdir ki, bu verilişlərlə bağlı mən sual verərdim sizə. Bu təcrübəvizi hansı ki artırıb və bugünkü gün gətirib, yəni sizi emin eləyib də məsələn. Birinci veriliş başlayıb sizdən, məsələn TV-də sabah verilişindən qeyd edilir. Sabah verilişi 2002-ci ilin sonunda Nərgiz Cəlimovun rəhbərliyi altında çıxdı mənim verilişi. Ümumiyyətlə, ilk televiziya təcrübəm məhz həmin xanımın adı ilə bağlıdır. Mən onu qeyd edirəm, siz Nərgiz xanım. Nərgiz xanım bir çoxlarımız üçün müəllim olubdur. Space telekanalında işləyənlər digər həmkarlarımız üçün. Ona görə bu gün də bizim chatda bir qrupumuz var. Bilirəm onu bilirəm. Orada bizim dostluğumuz davam eləyir. Və televiziya məkanında ondan bir çox şey öyrəndik. Yaxşı bir məktəb idi. Mən qabağa keçim ki, göstərim sizə. Sağa keçək. Burada daha bir studiyamız var. Yeri gəlmişkən, Bəhram Bağırzadə bizim aparıcımız Ruslanla danışırlar. Bu, qısa bir müsahibə olacaq. İrəvan uşaqlar üçün. Bəhram Bağırzadə bu yaxınlarda kitabı nəşrdən buraxıb. İlk kitab rus dilindədir. Onun anonsunu Azərbaycan dilində biz neçə ilin dostuyuq Bəhramla. Həm də bir-birimizə düşünürəm ki, hörmətimiz var. Mən hesab edirəm ki, Bəhram həqiqətən çox səmimi insandır. Bəli, bəli. Öz fikirləri də Bakı ilə bağlı əsas düşüncələri də.
öz sahəsində çox uğurludur. Tək aktyor kimi yox da. İndi Anar Məmmədxanov da vaxtilə deyirdi ki, deyir, bu qədər iş görəsən, bir dənə KVN-ə görə, elə mənə görəndə o millət vəkili olana deyirdilər ki, ha KVN, KVN, deyir, amma biraz insan düşünür ki, bəs axı mən başqa işlər də görmüşəm, niyə yalnız bunu? İndi Bəhram da, Bəhram çox yaxşı rejissordur, PR-ı yaxşı bilir, vətənpərvərdir və onun cənab prezidentlə olan görüşdə, birinci xanımla olan görüşdə siz Bəhramın mövqeyini gördünüz, bildiniz. Zeynalabdin Tağıyev ilə bağlı. Yəni çox... Sonra biz ondan çarx da çəkdirmişik. Mən sizə göstərərəm, bəlkə də görmüşsünüz. Orada da 10 minlərlə baxış oldu. Həm Bəhramın səhifəsində, həm digər səhifələrdə paylaşdılar. Təzə qoşulan dinləyicilərimizi də salamlayırıq. Sizinlə mənəm Emin Musavi. Bugün görkəmli azərbaycanlı Hacı Zeynalabdin Tağıyev haqqında danışırıq. Neft sənayesinin inkişafı, milli kadrların hazırlanması, şərqdə ilk teatrın yaradılması, Bakıya şollar suyunun çəkilməsi, qızlar məktəbi, tarixi binaların tikilməsi və bu kimi digər böyük işlər Hacı Zeynalabdin Tağıyevin adı ilə bağlıdır. Onun gördüyü işlərdən hələ çox danışmaq olar və biz davam edəcəyik. Mən isə xatırladım ki, Asan Radio bölgələrdə 92.7 və 96.5 FM-də yayımlanır. Bakıda və Abşeron yarımadasında isə bizi 100 FM-də dinləyə bilərsiniz. Bildiyimə görə peşəniz başqa oldu. Peşə necə? Oxuduğunuz məktəbi də bilirik. Nəsə 47 nömrəli məktəbdən 47-dən başladım, 46 ilə bitirdim. Elə kakraz elə 46 nömrəli məktəbə buradan salamlar. İkimiz də o məktəbin məzunuyuq. Mən də 46 nömrəli məktəbdə oxumuşam. Emil bəy, sadəcə olaraq neçənci ildə bitirmiş məktəbi? Mən 93-cü ildə bitirmişəm. Mən isə 2002-ci ildə bitirmişəm. Aramızda bir 9 il. Demək olar ki 10 il fərq var. Görün nə qədər 10 il. Ancaq belə baxanda bəlkə də məndən cavan göstərir. Həqiqətən. Yəni 97-ci ildən başlamısınız da. 97-ci ildən stabil olaraq rəsmi qaydada əmək kitabçası ilə bəli 97-ci ildən başlamışam. Onda elə çıxır ki, ondan ANS ŞM radio stansiyasıdır. Ondan qabaq müxtəlif jurnallarda və ANS Press-də mən təcrübə keçirdim, amma real olaraq material hazırlayıb verirdim və həmin materiallar həm radioda təqdim olunurdu, bəzi hallarda isə bülletenlərdə gedirdi. Çox gənc idim onda, 20 yaşım var idi. Amma radioya işdə başlayanda stabil artıq o dediyim kimi rəsmi qayda 21 yaşım hələ tamam olmamışdı. İxtisas psixiatriyadır məndə, sonra idarə etmə və politologiya institutunu bitirdim, indi prezident yanında akademiyadır bildiyimə görə. Politologam ixtisasçı, amma həmişə mediaya marağım çox böyük olub. Həm də kənardan biraz romantik sahə kimi görünürdü. İndi başa düşürsən ki, həmişə bu belə deyil, çox vaxtı bu belə deyil. Və son illər elə bəxtim elə gətirdi ki, mən daha çox peşəkar jurnalistika ilə yox, daha çox müqayisədə medianın menecmenti ilə, idarə edilməsi ilə məşğulam. Mənim üçün ən vacib olan yəni aparıcıda, yəni insandansı ki, günkü günləri sizin peşə əsas səsdir. Sizin səsiniz elə bir səsdir ki, yəni orada həm sizin psixiatr olduğunuz bilinir. Yəni ki, ola bilər bunu sizə deyiblər, prosto mən öz fikrimi qeyd edirəm. Çünki radioda ya televiziyada danışıq səs, yəni mən deyərdim ki, bəlkə görünüşdən önəmlidir. Yəni ki, səs çox vacibdir. Çox vacib. Amma onun intellekt də çox vacibdir. Yəni bəli. Səs tembri, düzgün danışmaq təbii ki, o öz yerində. Amma intellekt və dünya görüşü vacibdir. Nəzərə alaraq ki, biz öncədən heç kimə deməmişik ki, otaqlara daxil olacaq filan, bu yaxşıdır məncə. Ona görə, bəli, musiqi redaksiyası, mən işini bəlkə də yandırım ki, daha yaxşı olsun. Zaur bizdə proqramiklə məşğuldur, yəni verilişləri okey hazırladıq, müsahibələri aldıq, proqramlar, reklam filan, amma bu ardıcılıq məsələsi vardı, ardıcıl olaraq efirdə səhər efirindən tutmuş, gecəyə qədər sutka ərzində necə getməlidir? Nə, nəyin ardınca getməlidir? Bəli. Yəni, vacib olan bir məsələdir. Bu çox vacibdir. Vacib bir həqiqətən mövqeyi seçmək, yəni bu planlaşdırıq çox vacib olan bir məsələdir. Ona görə plansız ümumiyyətlə iş görmək yaxşı deyil. Yəni plan olmadısa o biraz çətin olur. Uğurlar işinizdə. Xanım nə işlə məşğul? Leyla xanım musiqi redaktorudur. Leyla xanım həm müğənnilərlə kontaktı olur, həm playlist qurur. Sonra bizim tədbirlərimiz olanda bölgələrdə, deyək ki, asan xidmət mərkəzlərində bu təmir səsidir, indi yaxınlaşacaq. Onlarla
Leyla xanım danışır və sonra koordinasiyasında elə birlikdə edirik. Siz komandansı ki, sizin mənim əsas o qüvvəm, hansı ki, o yumruq yerim, yəni... Ümumiyyətlə, radionun, bəli. Bir neçə üzvüdür, hələ ki, hamı deyil. Rəsmilər, qeyri-rəsmilər idi bu proyektin adı. Bəli. Adınız özünüz qoymuşdunuz, yoxsa? Bəli, özüm qoymuşdum. Sonra artıq orada çünki rəsmi adamları çəkirdik daha çox. Sonra tək rəsmi adamları çəkməyini, deyək ki, mən getdim Gürcüstana, Vaxtan Kikabidzinin evində Vaxtan Kikabidzini çəkdim. Bu artıq silsilə verilişlər oldu Özbəkistandan, Argentinadan, başqa ölkələrdən, Latviyadan həmçinin. Burada mən Laima Vakulen də çəkdim, Raymond Paulsu da çəkdim. Dediyim kimi Vaxtan Kikabidzi Yalla qrupunun üzvünü Nəsibə Abdullayeva, ölkələr haqqında reportajlar hazırladım. Artıq rəsmi sözün yığışdırıb ikinci layihə elədim, qeyri-rəsmi. Konkurensiya olmasa inkişaf olmaz. Əlbət. Yəni bu normal qaydadır və bilirəm ki, mən onu hiss edirəm və həqiqətən konkurensiyanı, rəqabəti, düzgün rəqabəti xoşlayan insansınız. Özünüz indi rəqib radioları var, hansılar ki indi hal-hazırda fəaliyyət göstərir. Maşında olarkən Asan radiodan başqa hansı radioları qulaq asırsınız? Bir neçə radio qulaq asıram. Mən hesab edirəm ki, bu Azərbaycanda fəaliyyət göstərən radiolardır, mediyadır. Biz əksinə dost olmalıyıq və rəqabət də dediyiniz kimi sağlam olmalıdır. Təbii ki, 106.3 FM radiosuna arada qulaq asıram. Çünki o radio mənim üçün çox doğmadır. Onu sıfırdan biz komandamızla bərabər yaratdıq və ilk milli formatlı radio oldu. Azərbaycan dilində, yalnız Azərbaycan dilində və türk mahnılarını səsləndirən xarici mahnı biz efirə vermirdik. Bu formatda ilk radio məhz 106.3 FM radiosu oldu. 2004 və haradasa ondan qabaq da hazırlıq işləri gedirdi radionun yayıma çıxması ilə bağlı. 9 il həmin radioda mən direktor və aparıcı vəzifəsində çalışdım və sevinirəm ki, bu gün də həmin radio ən güclü radiolardan biridir. Radioların, sırf bunların rəqabəti, kim birinci, kim ikinci, üçüncü, bildiyimə görə televiziyada o var. Televiziyada reytinglər ölçülür. Mən bildiyimə görə bəzən suallar doğru ilə televiziya rəhbərləri arasındakı nə dərəcədə obyektiv ölçülür reytinglər. Radioda təəssüflər olsun ki, dəqiq hələ ki ölçülmür Azərbaycanda. Dünyada bu təcrübə var. Ən əsası odur ki, sən maraqlı olasan media kimi, vacib meyyardan biri odur ki, onlar özlərini dolandıra bilsinlər, komersiya baxımından uğurlu olsun. Burada da heç kimin xəbəri yoxdur ki, biz birdən gəlib çəkiliş edəcəyik. Asim bizdə SMM-lə məşğul oldu, söz verib ki, 100 minə çatdıracaq bizim istifadəçilərimizin sayını. İlkin bizim baş redaktordur. İlkin hazırda bir neçə proyekt hazırlayır, buraxılış hazırlayır efir üçün. Günay xanım xəbərlərimizin səhər səsi ilkin özü günün ikinci yarısında həm də efirə çıxıb. Biz həmişə bir olmalıyıq. Çünki dünya belədir ki, əl çatanlıq artıb, bir məlumat haradansa ötürmək üçün nəyəsə yazırsan sosial mediada və yaxud haradasa deyirsən, hər kəsində Facebook və yaxud Instagram istifadəçisinin elə bil ki, balaca mediası var. Rezonans doğurursa bütün dünyaya yayıla bilər informasiya. Onsuz da bizə qarşı bəzi qüvvələr var ki, informasiya müharibəsi aparır, yalan məlumatlar yayır. Bəli, təbii ki, dostlarımız da çoxdur, amma ona görə biz birlikdə hamımız bir-birinizin qədrin bilib işləməliyik. Adətən, heç kim yoxdur indi. Mən monitoru göstərim sizə, maraqlıdır çox. Burada həm burada bizdə ümumiyyətlə, biz mütləq həftənin birinci günü və hansısa başqa bir gündə toplantı keçirdirik. 100% sizin çoxlu diplomlarınız, çoxlu yəni ki, dövlət tərəfindən verilən, göstərilən xidmətlərə görə çoxlu medallarınız var, ordenlarınız. Bunun da ən vacibi deyil, amma nəsə. Vacibi müğənnilərdə, məsələn, ən pik nöqtə xalq artistidir, məsələn, məşqçilərdə əməkdar məşqçidir. Sizdə isə o pik nöqtə necə sayılır? Yəni ki, bu... Adla bağlı, təbii ki, dövlət başçısı tərəfindən verilən medallar, adlar hamısı pik sayılır.
və verilən mükafatın da tərəqqi medalı idi, verilib sizə. Ona baxa bilərik biz, yəni bir ağlarım. Otaqda mən saxlayıram onu. Ha, buradadır o. Buradadır. Onlar baxaq bir dənə. Onlar, mən onda durum sizə verim. Bir dənə əziyyət verərdik sizə. Siz əyləşin, mən özüm gətirəcəm. Yəni... Deməli, burada həm medaldır, həm də vəsiqədir. Bu vəsiqədir. Yəni, baxa bilərsiniz, Azərbaycan Respublikası. Buyurun. Açsaz görəcəksiniz ki, orada vəsiqənin nömrəsi var və dövlət başçısının imzası. Bu da belə bir... Yəni, vəsiqələr çoxdur, bu prosto ağır vəsiqədir. Bu da belə bir qutuda tərəqqi medalıdır və arxasında da nömrəsi var yazılıbdır. Yəni ki, tərəqqi medalı. Hal olsun. Təşəkkür edirəm, çox sağ olun. İnşallah. Təbii ki, insan istəyir ki, onun həmişə zəhmətini dəyərləndirsinə görürsünüz. İstər uşağa, istər böyüyə, sən nəyəsə görə tərifləyəndə deyəndə ki, afərin, kollektivdə işdə lap yaşlı adama sən deyən ki, çox sağ olun, əla filan, o başqa əhval ruhiyyə ilə evə gedəcək. Ən böyük uğur mən hesab elədiyim bir məqam vardı. Ən böyük uğur mənim üçün şəxsən odur ki, mən illər ərzində öz sevdiyim işimlə məşğul ola bilirəm. Biraz ola bilər pafoslu səslənir, amma bizim həmkarlarımız olub ki, onlara çətin olub mediada qalmaq. Onlar iş yerini dəyişiblər. Deyək ki, mətbuat xidmətində işə düzəliblər, hansısa qurumda işləyiblər və yaxud da sahəni tam dəyişiblər. Amma mən necə ki, 19-20 yaşında başlamışam radioda, mediada çalışmağa, davam edirəm və çox xoşbəxtəm ki, Allah Taala elə bir şans yaratdı mənim üçün ki, mən hələ də bu sahədəyəm, sevdiyim işləyəm. Burada da iş prosesi gedir. Salam eləkim, yorulmayasınız. Siz davam eləyin, bizə mani olmursunuz. Bu video kontent üçün studiyamızdır. Peşəkar televiziya üçün studiya yaradan adamlarla bunu qurmuşuq. İndi tavanı da düzəldirik ki, bu səslə bağlı, həm də işıqlandırma ilə bağlı olacaq. Keyfiyyətli şəkildə biz video məhsullarımızı hazırlı təqdim edə bilək. Həm Asan xidmətlə bağlı, həm Asan radio ilə bağlı müxtəlif müsahibələr filan, bunu ilk dəfə siz göstərirsiniz. Buranı heç kim göstərməyib, heç biz özümüz çəkib göstərməmişik. Bu bizim artıq production, video production hissəsi ilə bağlı olan. Bizdə belə bir format var, biz çəkirik remontda olan yeri, sonra inşallah buranın remontu bitər, gələrik belə çəkərik. Yaxşı. Yəni ki, o remontdan sonra veriliş gedən yerdə, bir maraqlı bir fləşəri yanı. Və nəzərə alaraq ki, video kontent daha populyardır, elə sosial medialarda, şəkillərlə müqayisədə, biz də elə yaranan gündən bunu nəzərdə tutub etmişik. Çünki çoxdan hələ mən ilk dəfə sərgidə gördüm, Hollandiyada sərgidə, televiziya, media, kommunikasiya sərgisində Radio Plus TV formatı. Haradasa 10 il, 12 il bundan qabaq. Ki, radio mütləq televiziyanı, yəni video ilə bağlı olmalıdır. Video ilə bağlı olmalıdır. Prinsipçə belə burada bizim texniki heyətdir, həm də montaj işləri orada gedir. Emin hər yeri bizi gəzdirdi. Buyurun. Əslində çoxdur otaqlarımız, bu funksional otaqlardır. Burada indi yaradıcı belə atmosfer var, əyləşin zəhmət olmasa. Nə tərsiniz? Arzu ilə biz salamlaşmışıq, ona görə daha salamlaşmıram. Yaxşı, bir də salamlaşıq. Arzu bizlə Amerikaya getmişdi, qrup tərkibində o da var idi. Və biz birlikdə müxtəlif radiolarda, şirkətlərdə, qurumlarda olduq. Elə Hello American videosunu biz oradan hazırlayıb, təqdim edirdik bura, dərhal göndərirdik. Vitransferin indi neçə illərdir ki, bu mümkündür, çox rahatdır. Yerləşdirirdik YouTube-da, Facebook-da, bir də Real TV-yə verirdik bizim partnerlarımıza. Ümumiyyətlə, telekanallarla, özünə əmin olan media qurumlarına böyük həvəslə biz işləyirik. Emin, mən bildiyimə görə 13 dənə radio var. Düzdür, Ümum Respublika yayımda olan 13 radio stansiyası. 13 dənə radio var və bu radioların arasında hərə bir radionu qulaq asır. Hərə bir, məsələn, mən özüm, məsələn, 100 FM-ə dinləyirəm. Niyə? Orada xüsusi dəsti xətt var da, məsələn, indi hələnin öz dəsti xətti var. Burada birbaşa olub milliyyət var da, yəni milli formatda qurulub. Təşəkkür. Ona görə də o şəkil, yəni mən bura gəlməmişdən qabaq o izləyirdim.
Niyə görə tamaşaçılar, məsələn, asan radionu qulaq asmadılar? Yəni, ola bilər ki, elə bir informasiya olsun ki, mən onu bilməyim və mən onun, siz də mənə deyəndən sonra dərk edim ki, həqiqətən məhz buna görə qulaq asmadılar. Təşəkkür. Mən ümumi məlumat üçün deyim ki, artıq dünyada aparıcı ölkələrdə çoxdan formatlaşma vardır. Yəni, hər radionun öz formatı, öz siması var. Deyək ki, bizdə də ilk formatı ilə bağlı qərar verən radiolardan biri, misal üçün, lider olubdur. Radio lider, Caz FM. Qərar verirlər ki, biz caz musiqisini yayımlayacaq və lounge musiqi bilməmində yayımlanır orada yoxsa yox. Hər halda formatı bəllidir. Azad Azərbaycan 106.3 FM radiosu biz o vaxt dedik ki, biz milli musiqiyik, milli radioda və şuarımız da elə belə oldu. O vaxtdan düşünülüb, bugünə qədər aktualdır, milli musiqi, milli radiodur. Asan radio isə maarifləndirici radiodur. Dövlət xidmətləri sahəsində ixtisaslaşan ilk və yeganə radiodur. Niyə bizə qulaq asmaq lazımdır? Çünki qurumlarla bağlı ən dəqiq, ən operativ informasiyanı məhz asan radio çatdırır. Bəzən şayələr ola bilər müxtəlif sənədləşmə işləri ilə bağlı, müxtəlif prosedurlarla bağlı, müxtəlif nazirliklərin göstərdiyi xidmətlərlə bağlı. Biz ən dəqiq məlumatı verməyə çalışırıq və bacarırıq bunu etməyə və informasiyanı birinci əldən veririk. Çox vaxtı nazirlər, qurum rəhbərləri, dediyim kimi, siz oturduğunuz yerdən gəlib suallara cavab verirlər. Həm sosial media vasitəsilə, həm zənglər vasitəsilə, həm mən sual verirəm, həmkarlarımız sual verir. Budur bizi fərqləndirən cəhətlərdən biri. Biz maarifləndiririk həm də. Azərbaycan tarixi ilə bağlı xüsusi layihəmiz var. Bizim beynəlxalq təcrübəmiz var. Bizim böyük layihələrimiz var Avropa İttifaqı ilə, ADA Universiteti ilə birgə. Hello Amerika, Amerika Səfirliyi, ADA Universiteti və Asan Radio. BMT ilə xüsusi buraxılışlarımız olub. Digər beynəlxalq qurumlarla. Eyni zamanda uğurlu komersiya şirkətləri, kampaniyalar bizi seçir. Çünki bizdə deyilən söz mən belə düşünürəm və buna əminəm ki, vətəndaşlar, dinləyicilər buna inanır. Çünki biz məlumatı yoxlayıb onu təqdim edirik. Təbii ki, iş olan yerdə səhv də ola bilər. Mən indi bəlkə bizdə də 2, 3 və yaxud da 1% hallarda ümumilikdə ili analiz eləsək səhv ola bilər. Və Latviya demişkən, iki dənə prezident çəkilib Latviyada. İndi Latviyadan söhbət düşmüşkən, çox adam deyir ki, məsələn, Eminin Latviyaya geçişi, gəlişi bizneslə bağlıdır. Yəni, orada hansı biznes? Məsələn, restoran biznesi var idi orada, bildiyimə görə. Əslində, onunla bağlı istəyirəm, mənim əsas işim PR-la bağlıydı. Biz Latviya günləri keçirdik Azərbaycanda. Birbaşa mənim kontraktlarım var idi, həm Nazirlər Kabineti ilə, hətta Prezident gələndə, onların dövlət başçısı, baş nazir gələndə mediada bütün işıqlandırmanı həm Azərbaycan tərəfi üçün mən paylaşdırmaydım, həm də onlar üçün. Biz çəkib buradan material yollayırdıq ora. Və tez-tez gedirdim, təbii ki. Və restoran məsələsi əslində bu, deyək ki, müvəqqəti bir biznes idi. Bu, arendada olan bir biznes idi. Amma o vaxt kimsə yazdı ki, 2 milyon avroya güyə mən onu aldım. Təəssüf olsun ki, mənim 2 milyon avrom olmayıb və yoxdur. Təəssüflə qeyd eləmək istəyirəm. Və əsas işim əslində başqa istiqamətlərlə elə öz işimlə bağlı idi. Bu, paralel bir məsələ idi. Latviyanı çox sevirəm. Nisbətən balacadır, əhalisi çox böyük deyil, amma çox sevirəm Latviyanı, doğmadı, çoxlu da dostlarım var orada. Və ən uğurlu müsahibələrimi oradan başlamışam. İlk prezidenti mən Latviyada çəkmişəm. Yəni, Valdis Zatlis prezident olanda mən onu çəkmişəm. Prezident, İsrail prezidentini çəkmişəm. Şimon Peres'i çəkmişəm o prezident olanda. Sonra Latviyanın digər prezidentini çəkmişəm. Sonra bir neçə ölkənin nazirlərini çəkmişəm. Bunlar aslında ən kaprizinsi kimi idi, yəni ki, ən belə çətini, yəni ki, istərsən, məsələn, hamı belə eyni olmur da, eyni qayıt bir deyən olur. Çox bir çətin idi Abid Şərifov çəkmək. Ay, yəni, burada. Onda baş nazirin müavini vəzifəsində çalışırdı. Abid müəllim razılıq vermirdi. Sonra dedi ki, bəs 10 dəqiqə bəs eləyərsən otaqda çəkmək. Mən dedim ki, bəs eləyər. Çünki 10 dəqiqə əslində bəs eləmirdi. Əsas məqsəd o idi ki, otağına düşün, gəlim və orada artıq inandırım ki, bəs çəkiliş davam eləmək. Çünki veriliş özü 45 dəqiqə idi. Onda nə qədər çəkdi? Bir saat yarım çəkər. 10 dəqiqə deyib, saat yarım çəkər. Otaqda ancaq elə bir saatdan çox çəkiliş getdi. Mən ümumiyyətlə çox adamları tanıdım o verilişdən. Polat Bülbüloğlu ilk dəfə çəkdim Moskvada ailəsi ilə bir yerdə. Bu da eksklüziv idi. İlk dəfə biz onu elədik.
Moskvanın mərkəzində Azərbaycan ərazisi, Leontievski periolog 16 ünvanında bax bu bina yerləşir. 18 illik nazirlik fəaliyyətindən sonra Polad Bülbüloğlu 2006-cı ildən ölkəmizin Rusiya Federasiyasındakı fövqəladə və səlahiyyətli səfiridir. Polad müəllim, 18 il ərzində nazir vəzifəsində çalışmısınız. Səfir olmaq çətin olmadı sizə? Yox, heç bir çətinlik olmadı. Dövlət şölə dövlət işidir. İstəyirsən nazirlikdə olsun, istəyirsən səfirlikdə olsun, istəyirsən hansısa bir balaca vəzifədə olsun. Gərək dəqiq olasan, dövlətin mənəfəyini saxlayasan və öz işini dəqiq qurasan. Necə oldu ki, 2015-ci ildə, qaqraz elə bizim hazırda, biz sırf Hasan Radiyla danışırıq, indi mövzumuz oldu. 24 dekabrda açılış oldu, birinci veriliş çıxdı, yəni ki, efir günü oldu və sizin təyinatınız, Mən artıq, səhv eləmirəmsə, sentyabr ayları idi, oktyabr ayları idi. Belə bir təklif oldu mənə, yəni çox sevindim ki, yeni bir fürsətdir, daha bir radionun sıfırdan yaradılmasında iştirak eləmək. Və görürsünüz, bax, burada maraqlı kadrlardır. Bax, bu elə sıfırdan sözün əsli mənasında tikinti sıfırda prosesi yəni, falan. Heç nə yox idi burada. Qısa müddət ərzində biz burada göstəririk. Bu cəmi, deyək ki, bir dəqiqəyə qədər gedən videodur, amma biz bunu aylarla çəkdik. Və 24 saat ərzində burada iş gedirdi. Biz çalışırıq ki, komandamızda peşəkarlar işləsin. Qıcıq yaratmayaq dinləyicidə, heç bir aparıcımız, efirdə çıxış edən hansısa həmkarımız, özün professor və akademik kimi, hər şeyi bilən adam kimi göstərmir, bəsit zarafatlar eləmir, heç kimə söz atmır, dinləyicinin xətrinə dəymir, hamı ilə hörmətlə davranır və bildiyimiz informasiyanı çatdırırıq. Nəyəsə bilmiriksə, bunun üçün mütəxəssislər var, soruşub asan dildə çatdırırıq onu. Hansı aktual məsələlərə, suallara cavab tapmaq üçün dinləyici təbii ki, Asan Radyo'nu seçer. Asan Radyo klasmanlı. Asan Radyo. İndi əniniz deyə dur. Heç də olmadı. Mən də baxdım, yox. Canlı yayımı buradan çıxmaram. Siz də bir də burada. Oradan asladı, oradan qoşamıyorum. Canlı yayımı çıxmamısın ki. Yox. Buradan bizdə Facebook'da da görürsünüz kameralar var. Asan Radyo peşəkar tərzdə Facebook çəkilişləri media üçün edən ilk radyo oldu. Asan Radyo tək... Radio kontentlə məşğul deyil. Biz partnyorlarımız üçün, əməkdaşlıq etdiyimiz qurumlar üçün sifarişlə videolar da çəkib təqdim edirik. Sonra PR məsələləri ilə bağlı bir çox işlər görürük. Ona görə bizə baxanlar müraciət edə bilərlər. Bəlkə gələcəkdə verilişimiz uğurlu olar, bəlkə əməkdaşlıq eləyək. Böyük məmniyyət. Biz Cənab Prezidentin tapşırığı ilə yaradılan yeganə radioyu, Asan Radio 100 FM. Onunla bağlı işlərim. Və ilk yayım günümüz dekabrın 24-ü oldu. Biz çalışdıq ki, çatdıraq ki, məhz dekabrın 24-ü bizim yayımımız olsun. Nəzərə alaraq ki, dövlət başçısının tapşırığı ilə yaradılıb. Bu bizim öz istəyimiz idi. Yəni, bizə heç kim demədi ki, mütləq 24-ü çıxın. Amma biz bunu etdiyik. Bir də İstərsən bizim kanalımızın marağından ibarətdir ki, tanımışlar, öz işində uğur qazanan insanları biz çəkək, yəni işıqlandıraq və onlar dediyi mövqeyləri işıqlandıraq. Siz də burada çoxlu mövqe dediniz. Mənim sizin deyim, qeyd elə, işi sevməklə bağlı. Hansı peşəni görsən gör, işini sev, məsələn. Bugünlə siz də onu qeyd edirsiniz ki, mən işimi sevirəm deyə, mənə başqa bir işlərim elə maraqlı deyil də. Biz də bugünkü günlər formatımız başqa bir deyil, dəyişdik, format elə deyil, deyişmədik, əlavə olaraq. Uğurlu olsun. İnşaf edirəm. Gələcəkdə böyük tədbirlərimiz olacaq. Qismət olar bir speaker kimi gəlib iştirak edəcək. Böyük məmniyyətlə. Yəni böyüdür istəyirəm. Hələ bir tədbirlər var ki, sizin niyyətinizi və səmimiyyətinizi çox dəyərləndirirəm mən də. Əminəm ki, maraqlı bir veriliş olacaq. İnşallah və böyük tədbirlərimizdə sizi gözləyəcəyik. Yəni tədbirlərlə bağlı gəlib məsləhəti də alacaq. Mən də təşəkkürümü bildirirəm sizə, komandanıza, uğurlar arzu edirəm. Sizi izləyən bizim həmyerlilərimiz Həm Azərbaycanda, arzu edirəm ki, Azərbaycandan kənarda da sizə baxsınlar, izləsinlər və siz dediniz ki, abunə olsunlar. Bilirəm ki, motivator.az Instagramdadır, YouTube-da isə motivator Azərbaycan ingilis dilində yazın. Like edin, bəyənin, daim izləyin yeni-yeni buraxılışları və motivatora motivasiya etmək üçün, yəni bunu etmək lazımdır, bu addımı atmaq lazımdır. Uğurlar, çox sağ ol, təşəkkür edirəm. Çox sağ ol.
Sağ ol. Minnətdarım məndə. Səmimi söhbətə görə. Uğurlu olsun işləriniz. Çox sağ ol. Allah sizə razı olsun. Çox sağ ol. Minnətdarım.